Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyn TV izləyiciləri. Mən Maqsud Mahmudov, həmşəkimsin qarşınızdayım. Bugün mənim bu internet saytlarında iki video əlimə düşdü. İlk öncə qoyacam, əvvəl birini izləyin, əzləyicilər. Sonra davam edəyək də. Mən hələ peşlə danışmaq istəyirəm. Xahiş edirəm, ilk öncə izləyin. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevə. Qardaş Əli İsmət Qayıb Öpüşəsi 66 yaşlı Mikhail Zahid Firavlı tərəfindən müraciət. Siz bu günləri Azərbaycanın nə qədər əmək hüquqına malik olan pensiyalarını və onların əksəriyyətinin pensiyasını kəsirsiniz. Fikirləşmişsiniz ki, bu insanlar nə ilə dolanmalıdır? Mən açığı sizə deyirəm, mənim və ailə üzvlərimin hər hansının biri pensiyanın ödəməsini məhrum eləsəniz, bizim dolaşığımız kəssəniz, mən sizi qəbristanlıqda olan yatan nənə Lusiya Sergeyevna Minasyanın və onun həyat yoldaşı Başəliyev orucu qəbrin önündə uzanıb bütün jurnalistləri çağırıb acıdan aksiyasına başlayacaq. Həmin oruç Başəliyev, arvadı erməni sənin nənən və babam. Buyurun, buyurun, bax, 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 millət baxsın. Bax, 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 bax. Mirzəm Belxun, Başəliyev üstünə oruç, üstünə yazılır Başəliyev oruç. 1970-ci ildə Azərbaycan tərəfindən buraxılır. Siz, sizin babanız, arvadı erməni babanla bərabər eyni zamanda həddindən artıq erməni xalqına, erməni millətinə, erməni mədəniyyətinə, erməni hər bir şeylə bağlı bir insan olur. Bu kitabı dissertasiyanı müdafiə eləməklə tarix elmləri nəbzə olur, babam Başəliyev oruç. Bəli, indi bu günləri erməniyə bağlılığı olan bir adamlar günləri bizi idarə edirlər. Bizi idarə edirlər, bizim əmək hüququumuzu, bizim pensiyalarımızı onlar verir. Hər bir vətəndaş vursun internetə, baxsın ki, Mirzə Melkumxan İran ermənisi kim olur? Melkumyan. İran ermənisi. Buyurun, baxın, bax. Sahil Babayevin babası kitabın üzü məndədir. Kitab məndə olub deyirəm. Bu günləri tamamilə ermənilərə bağlı olan adamlar Azərbaycan xalqına zülm edir. Mən sizə xəbərdarlıq edirəm. Heç kəsindən qorxmuram, görmürəm. Sivil qaydada. Əgər mənim və ailə üzvlərimin pensiyasını kəssəniz, Bərdə qəbristanlığında gedib, nənənin qəbristanlığının qəbrinin üstündə, babanın qəbrinin üstündə gedin uzanıb orada acılıq aksiyasına başlayacağım. Bunu da sizə deyirəm. Əzizlər, mənim bugünkü danışırım nənəsi erməni, özü fahişə. Sifətində onun kişiliyinə baxırsınız, açıqda taxır, sahib babayı. O geydi, vallaha əzizləcə, o petuxdur. Onda bir kişilik görmür. Görünmür də orada bir, onda bir Azərbaycanlılıq, onda bir kişilik, namusluq, qeyrətli deyilən şey yoxdur. Bu əlim arasıdır. İkinci bir videonu qoyacağım sizə, əzizləcələr. Bu video doğrudan da dəhşətə gətirdi məni. Alo, salam, əleyküm. Əleyküm. Orxan da danışam. Aha. Əleyküm, saytda gördüm bir elanı, ona görə narahat edirəm. Burası qəlbə gəlmə mənə. Sizə belə bir şey ehtiyacınız da var sizə. Bu çox aram məsələsi. Hə. Bu ciddisiz o məsələdir uşağım. Hə. Yəni, əleyküm, mənim bir imkanım yoxdur. Doğrudan sizinlə izləyirəm. Yəni, uşağa baxa bilmirəm. Başa düşdünmü? Səs yazısından da aydın olur ki, Orxan adlı şəxs fikrində tam ciddidir. Canı, qanı bir olan 40 günlük körpəsini 10 min manata dəyişmək niyyətindədir. Verilən qərar Hürsan qəsəbəsində kirayədə yaşayan bir ailənin atdığı haqqında. Yaşanan bu hadisə isə həm sosial şəbəkələrdə, Ay, oğraş, Sahil Babayev, deyirlər sonra Maqsud Mahmudov, sənə söhüş yaraşmı? Ay, be qeyrət, ay, gözüylə görən göt verən. Camahat dolana bilmir bu pandemiyada bir yandan. Öz 40 günlük, 4 aylıq, 40 günlük mi ya 4 aylıq mı qulaq asmadım tam axıra kimi. Körpəsini satışa çıxardım 10 min manata. Və ona zəng eləyirlər. Mən də zəng elədim həmin adama. Nömrəsi var. Buradan açıq nömrəni demək istəmirəm ki, gəyib başını ağırlarlar.
Dedi, kardeş neyim, dolana bilmirəm. Qurbanım sən, dolana bilmirəm. Uşağı saxlaya bilmirəm. Uşaq pulu yoxdur. Körpəmi satıram. 10 minə satıram körpəmi. O qədər istəmirəm bir azından uşaq dünyasını dəyişsin, azından uşaq ölsün. O qədər cavan ailələr var ki, imkanlar, uşaqları olmur. Götürüb bunu saxlasınlar. Neyim deyir Sahil babayı. Sən nə konçinli muraş adammışsan, sən nə uğraş adammışsan. Mən söylüyorsam, Qabil Məmmədovun yeri məlum. Ama mən səni söyə bilmirəm. Daha sən nə cındır köpöy oğlu adamsan. Bu nə demək qalar? Bu nə deməkdir? Birinci Zahid kişi Bərdədə 10 illərdir pensiya alır. 66 yaşı var. Xəstəliklə çıxıb. Ailəsində də həyat yoldaşı da. Ona xəbər göndərirsən ki, pensiyonu kəsəcəm. Ay uğraş, sən qənim kəsilmsən ya Azərbaycana. Ay gözüyle görən uğraş be qeyrət şərəfsiz. Bu nə deməkdir? Bu nə deməkdir də? Bu nə deməkdir? Azərbaycanın qatda olanı hara baxırsan, görmürsən ki bu uğraş, bu şərəfsiz köpək oğlu xalqı yıxıb yerə sürüyür. Niyə sursan sən? Yoxsa göstərişi sən vermirsən buna belə elə gidən? Niyə sursan da? Bu nə deməkdir? Körpəsini satışa çıxardırlar. Nənəsin erməni olma sənədini qoydu ortaya ki, sənin baban, Sahil babayı, ermənilərə dəstək olduğu üçün azad veriblər ona. Ha, bularsız da siz, bularsız da. Sizlər əlbəttə ki, Azərbaycan xalqının halına yana bilmərsiniz. Biri nənəsi erməni, cəmaatı yıxıb sürüyür, biri də bu günləri hər yanda paylandı. Nəcməddin Sadıqov Dubayda, qardaşı erməninin ofiseri olan. Bu da ki, sizlə ailə ilə quda. Bu nə olacaq? Səhv danışıram, yalan deyirəm, bəlkə düz danışmıram. Belə çıxır ki, bu nənəsi ermənilərlə İlham Əliyev bacarmırsan. Faktı da, Nəcməddin Dubayda şey bu, bütünlən dağına görə vermədim, bunun haqqında danışmaq istəyirəm ki, bütün saytlar yazıb eləyib, dəniz qırağında Polad Həşim Monuzun molotkasını verdirdi, öldürdü, yüzlərlə əskərlərimizi aparıb saldı, təliyə öldürdü, Dubayda dincəlir. Sahil babayın da faktı qoyurlar ki, qabağa faktı, nənəsi ermənidir, Melkumyandır, nədir? A, belə ola, belə haqsızlıq ola. Bu nə deməkdir? Ramiz Mehdiyevin arvadı erməni, bunun nənəsi erməni, Nəcməddin Sadıqovun, hələ biz faktlarla danışırıq da, Nəcməddin Sadıqovun qardaşı Rəşiyadan erməni çastlarında qulluq eləyir. Bu, nə qədər, hələ nə qədərləri var, nə qədərləri var? A, bu nədir belə? Bu nətər olar? Sahil babayı elə inəkləri ki, o inəyə baxanda adam özü ağlamaq tuturdu ki, bu da yazıq, aparım, bunu evimdə saxlayıb. 4700 manata gətirdi ki, xalqa yardım üçün pulları sildi, yalandan 3-4 nəfəri güdaca verdi. İlham Əliyev, hara baxırsan? Sən hara baxırsan? Cəmaat balasını satır, körpəsini satır. Bu bilirsən nə deməkdir? Bu son həddir də, bu o Trivoqadır da, Trivoqadakı Ujefso, ən son həddir, Ujefso İlham Əliyev. Bu bıçağa sümüyə dirənir bu şey. Yer yoxdur da, baba, pısaq sümüyə dirənir. Nə qədər bunlar olacaq? Belə də eləmədə, dayda. Gedib Şuşada tonqal yandırım, sağ ol. 30 ildə həsrətindəyir Qarabağın. Aldıq, Novruz tonqalını yandırdın, tüçüsü yayıldı bütün dağlara. Tonqal yandırmaqdan da öyle, cəmaat balasını satır. Əvvəl el-elə gidən balalar dolansın, uşaq pulunu ver gidən. Oğraş, Sahil babaya 190 manat, pandemiyaya göre 190 manatı versin. Bu pensiyalara kömək olsun. Pensiyaları yalandan kaldırdı sanma heç nə. 20 manat, 15 manat. 20 manatın adam dolanır. Buradan 20 manat pensiyanı kaldırdın, oradan suyu kaldırdın. Birdenbire 20-30-40%. Neyinirsiniz? Yani cemaatı belə qoyun yerine qoymuşsunuz. 20 manat, 30 manat pensiyayı kaldırıp hele suyu ne kadar kaldırırsınız? Problem ne bileyim, cəmaat acından ölür de, bu Noruz bayramdır, bayramdır, bayramımız qara gəlsin. Evlendi, heç nə yoxdur, xaladinlər bomboşdur, balalarını satırlar. Biri gedir Bərdə qəbirxanasına gedib, yıxılıb orada, qəbrinin altında yıxılıb, deyəcək, gəlin baxın da. Bu nədir dayı? Bu nədir?
Yani hakimiyet böyle şerefsizlerle, böyle beğeyretlerle, böyle biğretlerle doludur ki, benim Azerbaycanlarıma zulüm verirler. Bu ne kadar, ne kadar bu gidecek? Ha Allah doldum. Ne kadar gidecek de? Necmettin, elbette Necmettin şeylenir deniz kıranda, tut koydu içeri. Bu sırf halkıma, benim Azerbaycan halkıma, benim şehitlerime tekbir diye. Bundan öylesi yok diye. Promo şehitleri söylemek kimi, gazileri söylemek kimi bir şeydi. Tut koy içeri de. İli çıkmıyor be şehitlerim. Bu şortikte şeylenir açkı gözünde. Öyle bir şerifti Amerikanlı. Şöyle şerifti de. Şöyle Azerbaycan prezidenti Necmettin Sadıkov'du. Ramiz Mehdiyev'di. Sahil Babayev'di. Azerbaycan prezidenti olardı İlham Aliyev. Siz de ölsünüz. Eğer onlar olmasaydı, onlar böyle oyunlardan çıkmazlar. Gücün çatmır da diyorsan ki, Ramiz Mehdiyev var ya, ellerde böyle doğuşan kültürlük, hastalardan tıktığı zayıf kimi esir ediyor. Yani, davaya attır buradan. Necim'e şeyin, davaya içeri, halka diyelim koydular, içeri tarar, Naruçik'le. Ha? Yine səhv danışıram, yine yalan danışıram, yine de iftira, buradan deyicilerin maksud aranı qatır. Maksud düz danışır. Düz danışanın da heç yanda yer olmuyor İlham Əliyev. Zaman vaxt gələcək, bu sözü yanında saxla. Bu boyda balalarını satanlar, o zahid kişi kimi, bərdəli kişi kimi pensiyasına görə gedib nənəsi erməninin qəbrinin altında deyib uzanıb aksiya keçirəcək ama zaman gələcək, zaman gələcək. Bir-bir hamısının cavabını verəcəksiniz. Bir-bir qanun qarşısında belə haqsızlıq olmaz. Belə daha bundan önəsi yoxdur da. Bundan önəsi yoxdur ya. Bala satmaq. Bu müsəlmanda on. Siz hər bir şeyə cavanları vadar elədiniz. Siz hər bir son həddə vadar eləyirsiniz. Cavanları Allah yaxşılardan uzaq eləsin. Qızları fahişəliyə, oğlanları geyliyə, yaltaqlığa, iş verənliyə, hər bir şeyə vadar eləyirsiniz ki, tək siz kreslolarda oturasınız. Tək sizin işiniz geçsin. Tek içsin balalar yaxşı dolansın. Mənim dediğimin hamısı həqiqətdir. Sağ olun əzizlər.